L uzunluqlu naqil elektrik hərəkət qüvvəsi epsilon olan mənbəyə birləşdirilib. Naqili reyslər üzrə hansı istiqamətdə və nə qədər sürətlə hərəkət etdirmək lazımdır ki, ondakı cərəyan şiddəti 0 olsun? Deməli, dövrədəki əsas cərəyanın istiqaməti baxın bu şəkildədir. Aşağıya doğrudur, müsbətdən mənfiyə. Cərəyanın 0 olması üçün biz elə eləməliyik ki, induksiya cərəyanı yuxarı istiqamətdə yönəlsin. Bunun üçün sağ əlimizdə əlimizin tərsini ekrana tutmalıyıq. Çünki orada x veriblər. 4 barmağımız cərəyan istiqamətində yönələndə baş barmağımız sağa doğru olmuş olur. Naqili sağa doğru hərəkət etdirməliyik ki, onda yuxarı doğru yönəlmiş induksiya cərəyanı yaransın. Əsas cərəyanın əksi istiqamətdə olsun və çıxaq 0 eləsin. Qaldı qiymətini hesablamaq. Bərabərdir B və L olduğundan bölünsün B, L. Cavab sağ tərəfə C variantı.